Bakı şəhərinin Pirallahı rayonunda 2 mərtəbəli yataqxana binasının 1-ci mərtəbəsində yanğın olub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə ümumi sahəsi 55 kvadrat metr olan 2 otaqlı mənzilin mətbəxinin yanar konstruksiyaları 8 kvadrat metr sahədə və dəhlizinin tavanı 4 kvadrat metr sahədə yanıb. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub. Alov yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.